Belə bir söz var da, sən otur zirvənin başında çəkməçiliklə məşğul ol. Mütləq ki, kiməsə çəkmək lazım olanda gələcək, qalxacaq yanına. Yəni, sən, belə deyim də, bu vaxta qədər nələrsə qarşılıq gözləyirdiksə, bu vaxta qədər nələrsə umurduqsa, müəyyən yaş dövründən sonra, müəyyən zamandan sonra düşüncə dərsi dəyişir. Bəlkə də sən barışırsan, bəlkə də barışmırsan. Sadəcə olaraq sən kamilləşirsən ki, və fərqində olursan ki, bu sənəti mən kimin üçünsə bu işləri görmürəm. Niyə fotoqraf oldum? Cavabını bilirəm, amma tam olaraq dolğun bilmirəm cavabını. Sadəcə olaraq maraq yaranır, maraq cəlb edib məni. O da binamızın altında fotoateliyə açılmışdı. Hər dəfə adamların ora girib çıxmağa falan, yəni ara sıra mən də girirdim. Gördüm ki, bir hissəsi qaranlıq, bir hissəsi məsələn rəngli işıqlar falan. Bu məni cəlb edirdi. Sonra bir müddət sonra mən deyim ki, bəs fotomu öyrənmək istəyirəm. Əslində təfəkkür, böyüdüyü mühit, yaşadıqlarım, şuur altım daha çox yaxın orta şərqə və yaxud şərqə fokuslanım. Həmişə o kimi ölkələri mənə cəlb eləyib, çəkib. Çernobildən sonra elə bir böyük bir işim yox idi. Kiçik-kiçik balaca işlər olurdu, nəsə belə bir şey. Suriya məsələsi mənim üçün, məsələn, bilməyən adamlar çox deyirlər ki, Nəsimi ilə görə getdi, gəl. Okey, bu da haradasın. Amma biz Suriyanı 2012-ci ildə, 2013-də artıq, 2013-cü ildə biz artıq bunu planlamışdıq. Çünki orada müharibə başlamışdı və biz bir növ o gənclik illərində, gənclik də demək, haradasa daha çılgın vaxtlarda ki, biz müharibə çəkmək istəyirik. Əslində, müharibəni lənətləyirik. Amma faktiki olaraq müharibə haradasa davam edirsə, bir də onu öz gözümlə baxmaq istəyirəm. Bir də özüm onu işıqlandırmaq istəyirəm. Biz o vaxt cəhd elədiyi alınmadı, çünki orada müharibə gedirdi, onun üçün xüsusi akreditasiya lazım idi, o müharibədə foto çəkmək üçün müəyyən təlimlər keçməlisən, təhlükəsliyi baxın. Bizdə bunların heç biri yox idi, yəni akreditasiya olmadı və həmin ərəfələrdə biraz ara qarışıqlıq falan, yəni olmadı. Amma bu Suriya mənim fikrimdə var idi. Sonra bu 2019-cu ildə Nəsimi ilə elan olunanda mən bir də cəhd elədim, mən düşündüm ki, ikisi bir arada olar. Yəni, həm Nəsimini çəkərəm, həm Hələbi görərəm, həm Suriyada müəyyən şəhərlərə gedə bilərəm. Və mən araşdırmağa başladım. Müəyyən adamlar vasitəsi ilə, yəni bir-iki nəfər yönləndirdilər. Suriyaya qədər gedib çıxdım, yəni kontaktlar. Və mart ayında rəsmi olaraq müraciət elədim. Yəni, tək fərd olaraq. Danışıqlar başladı, amma mən Suriya üçün viza ala bilmirdim. Və mən sonradan bildim ki, hər şəhər üçün xüsusi giriş izni lazımdır. Giriş vizası lazımdır ki, mən noyabr ayında Suriyaya getdim, Dəməşqə, Şam şəhərinə. 4 gün nə qədər orada cəhd elədim, mən Hələb şəhərinə gedə bilmədim. Səbəb də o idi ki, mən Hələb üçün xüsusi viza almalıyam. Düzdür, mən ziyarət yolu ilə getmişdim, manifest əsasında, yəni bir kollektiv getmişdi qrup halında, amma mən düşünürdüm ki, Dəməşqdən hələ 360 kilometrdir. Mən oradan taksi oturacam, mən buradan Gəncəyə qədər. Məsələn, pulunu verəcəm, qeyb girəcəm, hələ bir çəkəcəm. Bələçim də orada hazırdır. Amma şey oldu ki, nə qədər cəhd elədim, nə qədərdən, yəni oradakı əlaqələr filan, kimlərsə gəlib götürsün, mümkün deyil. Çünki Dəməşqdən hələ bir 100-ə yaxın bir hərbi post var idi və bütün hərbi postlarda maşını saxlayırlar, sənədləri yoxlayırlar, icazə kağızına baxırlar. Hamısı yəni formal qaydada, çünki müharibə zonasıdır, yəni orada savaş gedir. Düzdür, indi hal-hazırda Hələbin tam mərkəzində savaş olmasa da kənarlarında savaş gedir. Yəni bütün hallarda, yəni şəhərə girib çıxan adamların hamısını yəni kontrol edirlər. Və mən orada geri qaydandan sonra ki, alınmadı, artıq mən barışmaq istəyirdim və barışmadım ki, yəni mümkün deyil, yəni mən gedəcəm. Və bu işdə mənə
bir iki nəfər daha çox dəstək oldu, daha çox təkan verdi, daha çox belə deyim də, yəni ümidləndirdi ki, bu alınacaq. Yəni mütləq alınacaq. Bir vaxt daralırdı. Artıq dekabrın, noyabrın 17-si, 18-i idi. Mən gedib gələsi bu il çərçivəsində sərgini planlamağın falan, yəni qısa bir vaxt qaldı. Elə oldu ki, noyabrın ayının 18-i, 19-u aralığında onlar mənə əlaqə saxladılar ki, bəs biz sizə hələbə giriş vizasını aldıq. İstənilən bir vaxtda gələ bilərsiniz. Mən 10 gün sonra bilet aldım, təyyarə bileti. Dekabr 4-5 gün orada oldum. Çəkdim, qayıtdım, gəldim. Gəldim, əslində mənə lazım idi ki, ora getmək. Çünki bunu mən daxilən istəyirdim, buna ehtiyacım var idi. Hələbin mistikasına ehtiyacım vardı, hələbin ruhuna ehtiyacım vardı. Dəməşqin ab-havası tam başqadır. Rakkanın ab-havası tam başqadır, Palmiranın ab-havası tam başqadır, Hələbin ab-havası tam başqadır. Çünki Hələb, belə deyim də, o ərazilərin hamısının üstüdür. Hələb oradan, yəni, belə deyim də, Hələbdən dahilər çıxır. Hələbdə dahilənin ruhu indiyənə qədər. Mən belə düşünürəm ki, yəni, onun mistik olmasının səbəbindən biri orada olan, yəni o dahi adamların orada ruhlarını gəzməkdir. Və baxmayaraq ki, təhlükəli idi. Məsələn, mən hər gün bomba səsi eşidirdim, yatanda, duranda, günün gün orta çağırdı. Yəni, ətrafda müharibə gedir. Mən öz evi yaşayırdım, yaşadım. Onun abı havasını belə necə deyə içimə çəkdim. Qayən nədir? Tam səmimə olur. İlk dəfə də bu sual verən adam səz. Necə deyək ki, pafos duyub səslənməsin. Ya çalışıram ki, həmişə hamının köməyinə çatım. Çalışıram ki, kim haradasa narahatlığı varsa, az da olsa dəstəkçi olun. Çalışıram ki, məsələn, kim hansısa işdə büdrüyürsə və mən fərqindəyim ki, bu işi haradasa dəstək ola bilərəm, bu işdə yardımcı ola bilərəm. Həmin an, yəni, müdaxilə edirəm. İstəmirəm adamlar kədərli olsun, istəmirəm adamlar necə deyim, negativ olsun. Daha çox istəyirəm ki, hamı pozitivliyə doğru kökləsin özünü, daha çox enerjili olsunlar. Enerji alıb versinlər bir-birinə. Həmişə çalışıram ki, belə deyim də, kiməsə faydalı olun. Və ümid edirəm ki, bundan sonra da belə olacaq, faydalı olmağa çalışacağım. İndi harada nələr səhvlər varsa, fərdlər olaraq kimlərəsə, yəni faydalı ola bilməmişiksə, üzr istəyirəm burada. Amma yəni, çalışdığım qədərində, yəni, ümumiyyətlə cəmiyyət üçün və cəmiyyətin içində fərdləri bölərək fərdlər üçün faydalı olmağa çalışmışam. Fotoqraf olmaq istəyən adamlar üçün üzərlərində, yəni bu sahə vizual sahədir, çox çalışmalıdırlar. Həddini artıq çox çalışmalıdırlar. Ego olmalı deyil, necə deyim, təkəbbür olmalı deyil, necə deyim, ay mən 2-3 dənə, 5 dənə yaxşı kadr çəkdi, ay mən bu yanma, mən belə özünü şeydir. Bu olmalı deyil. Yəni, mən sırf bizim ölkə üçün deyirəm. Çünki bizdə var da, yəni, görürsən ətrafdakı, yəni, 3-5 bir aslanlar, necə deyim, bu yox, bu bir növ özünü elə apar ki, polisiya. Amma biz müəyyən müddətə qədər biz bir komandaydı, fotoreportiyar olaraq. Məsələn, 6-7 nəfər fotoreportiyar idi ki, ölkənin gəzirdiyi ora, bura, qış, yaz, payız fərq. İşlərimiz mediada işıqlandı, amma biz həmişə, necə deyim, o öyünməmişik ki, odur. Yəni, indiyin özündə də bizim kimin uğuru olursa, o dərəcədə öyünmürük. Belə deyim də, yəni, xalqın arasına çıxırıq da, yəni, həmişə çıxırıq və necə isə elədir. Ən birinci nüans, sən
şuurlu şəkildə, şuurlu şəkildə o şey içində öldürməlisən. O bir ego hissini, o bir mən tanınmışam, mən filan yerə daha getmirəm adamlar. Ya bu olmalı deyil. Yenidirəm, bu bundan qabaq demişdim, sənətə bağlı olan bir şey. Ya sənin üçün də sənət sevgisi varsa, sən o şeyi dərk eləyə biləcəksən. Həm də belə bir şeydir ki, mən onu tam ifadə edəmirəm. Adamlar özü yəni, bunun fərqində olurlar. Bunu hiss edə bilirlər, kamilləşə bilirlər və bu onu, o artıq onu hiss edəndə, kamilləşəndə o öz tempini qoruyub saxlaya bilir. Ya, bu ölkəyə nə vaxtsa Nobel mükafatı da, Pulitzer də, Oscar da, Qızıl Şir də hamısı gələcək. Yəni, bunu gətirən nəsil olacaq. Bu biz gətirəcəyik, bizdən əvvəlkilər, bizdən sonrakılar bilmir. Amma bütün o, belə deyim də, ən yuxarıda olan mükafatların hamısı, sənətdə olan mükafatların hamısı bu ölkəyə gələcək. Ciddidir, gələcək. Və bu sadəcə olaraq buna inanmaq, çalışmaq və gözləntim olsun deyə bir şey olmamaq. Sadəcə inan, öz üzərində çalış. Nə vaxtsa o sənə gəlib çıxasa, özün fərqində olmayacaqsın. Məsələn, mən İraqda olanda, mən Kərbəla ziyarətində olmuşdum, Ərbil yürüyüşünü çəkmişdim və 15 gün. Mən orada heç bir gözləntim yox idi, heç biri yəni düşünmürdüm. Sadəcə olaraq mən işimi görürüm. Sonra qayıtdıq Bakıya, nə müsabiqə oldu xaricdə. Foto göndərdim, mükafat aldım, foto göndərdim. Mükafatam. Yəni o işin, o əziyyətin dəyərini mən oynamam. Amma mən qabaqcadan niyyətləyəm ki, mən gedib çəkib bu festivala göndərəcəm filan, belə bir şey yox. Yəni o gözləntə olmalı deyil. Və belə deyim də, sən o xüsusi o molekulları düzürsən. Məsələn, müəyyən bir yerlər. Vaxtı gələndə o molekullar hərəkətə keçir. Məsələn, hərəkətə keçən şey sənin mükafatlarındır.